Tovuzda abadlı quruculuq işlərinə start verilir. Belə ki, rayon mərkəzində daxili avtomobil yollarına asfalt örtüyü salınır. Heydər Əliyev prospektində köhnə bardur, tamet səkilər sökülərək yeniləri ilə əvəz edilir. Bundan əlavə rayon ərazisində bir sıra tikinti quruculuq işləri də sürətlə davam edir. Hazırda Tovuz rayonunda abadlı quruculuq işlərinə qədər geniş miqyaslı işlərimiz gedir. Belə ki, rayonun daxili yolları asfaltlanır. Bu saat hal-hazırda iş gedir. Heydər Əliyev prospektində köhnə bardür tamet səkilər sökülür və yeni bardür tamet vurulur. Mənzil fondunun təmirinlə məşğuluq rayonda hazırda bu saat bir binada mənzil fondu təmir olunur. Yeni şehirlərin açılması ilə əlaqədar möhtərəm prezidentimizin sərəncamıyla rayonda çox mənzilli binaların təmir işləri gedir. 10 bina təmir olunmalıdır. Hazırda həmin binanın 6-6-sı tam əsaslı təmir olunubdur. Bunlarla yanaşı rayonda xüsusi obyektlərin tikintisinə məşğuluq, tarix diyarşünaslıq muzeyi, bayraq muzeyi tikilir. Hazırda rayonda asan xidmət mərkəzinin böyük bir kompleksi tikilməkdədir. Məktəb tikintiləri aparılır. Uşaq bağçası tikilir Qorlar şəhərində. 6 ədəd modul tipli məktəb bizim dağ kəndlərində tikilməsi nəzərdə tutulub, bu saat quraşdırma işlərinə başlanılıbdır. Tovuz sakinləri də rayonda aparılan abadlıq işlərindən razıdırlar. O başçı da sağ olsun, gördüyü işləri də ki, göz qabağındadır. Ona elə mən ona uğurlar diləyirəm. Yox, gözəl, əvəzsiz bir işdir. Baxırsan ki, səliqə sahmağın eyni düzüm, eyni görkəm. Elə baxanda hiss edirsən ki, gözəl iş gedir. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səs TV, Tovuz.